Sosial şəbəkələrdə pandemiyayla əlaqədar 190 manat bir dəfəli ödəmə ala bilməyən işsiz şəxslərə 110 manat ünvanlı sosial yardımı verilməsi haqqında məlumat yayılıb. Bunun üçün vətəndaşlara esosial.az saytında qeydiyyatdan keçmək və müvafiq kanalları doldurmaq tövsiyə edilib. Konkret.az xəbər verir ki, məsələ ilə bağlı açıqlama verən Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcməddin qızı bildirib ki, Nazirlik bununla bağlı rəsmi açıqlama yaymayıb. Pandemiyaya görə vətəndaşlara 110 manat ödəniləcəyi və bunun üçün qeydiyyatdan keçməyin lazım olması ilə bağlı Nazirliyin qərarı yoxdur. Ümumiyyətlə, ünvanlı sosial yardımla bağlı müraciət forması da sözü gedən videoda qeyd edildiyi kimi deyil. Bu məlumatı yayan şəxsin görünür prosedurdan xəbəri yoxdur. Həmçinin ünvanlı sosial yardımın 190 manat bir dəfəli ödəmə ilə heç bir əlaqəsi yoxdur.